Heç kimin şübhəsi yoxdur ki, bu siyasi partiyalar haqqında yeni qanun, sonradan inzibati xətalar məcəlləsinə edilən həmin o qadağan edici əlavələr, bunların hamısı ölkədə real müxalifəti, ilk növbədə xalq cəbhəsini sıradan çıxarmaq, qanundan kənar elan eləmək, bizim fəaliyyətimizi qadağan edilməkdən ötürü yaradılmış təxribatlardır. Məqsəd yönlü, planlı işlərdir. Və bir neçə ildir hökumət bu istiqamətdə addımlar atır. Biz nə etdik? Biz ilk növbədə bu baş verənlərin real müxalifəti sıradan çıxarmaq niyyəti ilə edildiyini, onun antidemokratik mahiyyətini xalqımıza və dünya birliyinə çatdırdıq. Nəticəsi bu oldu ki, dünya birliyi ilk gündən bu antidemokratik qanunu pislədi. Avropa Birliyi, ABŞ Dövlət Departamenti, Venesiya Komissiyası, ATƏT, bütün beynəlxalq qurumlar həmin bu antidemokratik siyasi partiyalar haqqında qanunu pislədi. Biz bununla təbii ki, kifayətlənmədik. Ötən il bir neçə silsilə aksiyalar keçirdik. Milli Məclisin qarşısında, Bakı Şəhər İcra Hakimiyyətinin qarşısında etirazlarımızı bildirdik. Amma qanunu qəbul edilər. Və üstəlik bu yay hətta İnzibati Xətalar Məcəlləsinə avqustun 16-sında İlham Əliyev düzəlişləri təsdiq elətdi ki, demək, ləğv edilmiş partiyanın adından edilən çıxışlara görə böyük maliyyə cərimələri təyin olunsun. Yəni, hüquqi bazanı tam yaratdılar ki, istənilən partiyanı əvvəla ləğv eləyə bilərlər, ondan sonra da o ləğv olunmuş partiyanın adından danışan adamları çox ciddi maliyyə cəzaları ilə cəzalandıra bilərlər. Amma biz təbii ki, barışa bilməzdik və barışmadıq. Əvvəla, bütün bəhanələri kəsdik, cəbhəçilərlə açıq danışdıq ki, əziz dostlar, əqidədaşlar, bu qanun bizim fəaliyyətimizə son qoymaqdan ötürüdür. İndi biz müraciət edirik ki, icazə verin, sizin bütün anket məlumatlarınızı kim əlbəttə buna razılıq versə, hökumətə reyestrə təqdim edək, bəhanələri kəsilsin. Sağ olsunlar, 5000-in üzərində cəbhəçi bizə bu hüququ verdi. Bilə-bilə ki, məhz cəbhəçi olduqlarının hökumət tərəfindən bilinməsi onlara qarşı müəyyən təhlükə yarada bilər. Amma onlar mərdanə partiya rəhbərliyinə bu səlahiyyəti verdilər, sənədlərini təqdim elədilər və biz də həmin o 5000-in üzərində partiya üzvlərinin reyestrini təqdim elədik. Sonra birinci mərhələdə Ədliyyə Nazirliyi bəzi iradlar bildirdi. Biz nə elədik? Biz həmin üzvlərimizə bir daha müraciət elədik ki, bəlkə siz şəxsiyyət vəsiqələrinin də surətlərini çıxardıb təqdim eləyəsiniz ki, daha hər hansı bir mız qoya bilməsinlər bizim bu siyahılarımıza. Yəni orada filan hərf səhv gedib, kiminsə ünvanı səhv gedib, kiminsə demək atasının adında səhv var, bəhanəsi eləyə bilməsinlər. Onları da topladıq və hökumətə çox açıq mesaj verdik. Yəni bu gün hökumətin bu mərhələdə real müxalifəti qeydə almağı ona görə zərurətə çevrildi ki, biz özümüz də hökuməti səhv eləməkdən hardasa çəkindirdik. Açıq ifadə elədik ki, bəli, hökumət həmin bu dırnaqarası hüquqi çərçivələrlə bizim qeydiyyatımızı ləğv eləyə bilər. Məhkəməyə müraciət eləyəcək Ədliyyə Nazirliyi. Məhkəmələrin də necə müstəqil olduğunu biz bilirik. Müəyyən bir dövrdən sonra məhkəmələr hökumətin istədiyi qərarı verə bilər. Amma biz fəaliyyətimizi dayandırmayacağıq. Biz ölkəni müxalifətsiz qoymayacağıq. Biz bunu çox açıq şəkildə ifadə elədik. Çox açıq şəkildə ifadə elədik ki, Azərbaycanda real müxalifətçiliyin davam etməsi üçün yüzlərlə partiya fəalı şüurlu şəkildə hətta həbs olunmağa da, nəinki cərimə olunmağa, həbs olunmağa da hazırdılar. Və Azərbaycan hakimiyyəti də ölçüb biçdi. Deməli, Qubad İbadoğlunun həbs olunması onsuz da Azərbaycan hakimiyyətinə qarşı çox böyük bir beynəlxalq təzyiq dalğası yaradıb. Baxın, bir gün Avropa Parlamenti qətnamə qəbul eləyir, ondan bir gün əvvəl Böyük Britaniya Parlamenti müzakirə eləyir, ondan əvvəl və sonra ABŞ Konqresində, Senatında müzakirələr keçir, senatorlar mövqe bildirirlər, Dövlət Departamenti mövqe bildirir, başqa mütərəqqi qurumlar hamısı hər gün mövqe bildirir, dünya mediası bu barədə danışır və belə bir vəziyyətdə artıq Washington Post-un məqaləsində də anons edilib ki, Azərbaycan hakimiyyətinin Qubad İbadoğlunu həbs eləməsi ayrıca bir hərəkət deyil, bu sistemli müxalifəti məhv etmək planının tərkib hissəsidir. Və orada xüsusi qeyd olunub ki, müxalifət partiyalarında ləğv eləməyə hazırlaşırlar. Və üstəlik indi bunu eləsələr, bu Azərbaycan hakimiyyətinə qarşı həmin o etirazları, təzyiqləri qar topası effekti ilə artıra bilərdi. Ona görə də bu mərhələdə ən azı hökumət
qəbullandı ki, bu mərhələdə ən azı qeydiyyatımıza problem yaratmasın. Deməli, bu mərhələdə biz o növbəti maneəni aşmışıq. Amma bu bizə müəyyən bir arxayınçılıq verir mi? Qətiyyən. Biz yaxşı bilirik ki, bu hakimiyyət nə qədər ayaqdadırsa, bizə qarşı ən müxtəlif maneələr yaradacaq. Onların başqa dərdi yoxdur. Bunların dərdi ömürlük hakimiyyət dərdidir. Ömürlük hakimiyyətlərinə təhlükə kimi bizi görürlər, real müxalifəti görürlər və bu təhlükənin olmamasından ötürü çalışırlar ki, hər dəfə hansısa təxribatlarla bizim təşkilatlanmamıza, daha böyük gücə çevrilməmizə mane olsunlar. Ona görə də bu qanunda da çoxlu mexanizmlər var. İndi bundan sonra işləyəcəksiniz. Vaxt aşırı bizim işlərimizə müdaxilə eləyəcəklər. Ədliyyə Nazirliyini keçirdiblər, artıq partiyaların üstü bir quruma çeviriblər. Hər işlərinə çalışacaqlar, bizim hər işimizə müdaxilə eləsinlər. Artıq simptomları var, o barədə də sizə deyəcəm. Eyni zamanda hər ilin yanvarında da təzədən bu proseduranı təkrarlamağa çalışacaqlar. Amma eybi yox. Ne edək? Biz indi çətindir deyə şərait mübarizədən vaz keçəsi deyirik ki. Bəli, çətindir. Maneələr yaradırlar. Amma biz bir milləti xilas eləmək kimi, bir millətin azadlığına yol açmaq kimi böyük, ali bir məqsəd qarşımıza qoymuşuqsa, deməli bütün bu maneələri səbir və dayanətlə aşmalıyıq. İndi aşdıq, növbəti maneələr gəldikcə inşallah onları da aşacağıq. Bu gün isə Azərbaycan hakimiyyəti heç cür qəbullana bilmir ki, necə yəni mən deyim ki, yaxşı Xalq Cəbhəsi tam qanuni bir partiyadır, Əli Kərimli də onun sədridir, gedin fəaliyyətinizi göstərin qanunun çərçivəsində. Onu deyə bilmirlər, ürəkləri gəlmir. Nə ediblər indi? Növbəti bir cılızlıq. Deməli, Xalq Cəbhəsinin mövcudiyyətinə artıq təhlükə yarada bilmədilər. Bizim qeydiyyatımız təsdiqləndi. Amma məni yenə də Xalq Cəbhəsinin sədri kimi öz aləmlərində tanımırlar. Deməli, baxın, uşaq oyununa oxşayan bir işlə məşğuldurlar. Bunlar qeyri-ciddi. Əslində dövlətə yaraşmayan, dövlət siyasətinə yaraşmayan bir qeyri-ciddiliklə məşğuldurlar. Necə yəni partiya var, amma onun sədri yoxdur. Belə bir qanun qəbul ediblər, dövlət reyestri ilə bağlı. Partiyalarda, QHT-lərdə, media quruluşlarında olan dəyişikliklər həmin o dövlət reyestrində əslində yaddaş mənasında olaraq təqdim olunmalıdır. Yəni bizim qurultayımızda məsələn, İndi bu dəfə mən sədr seçilmişəm, amma bir başqası da ola bilərdi. Dövlətin ondan xəbəri olsun deyə qurultayın qərarları təqdim olunur Ədliyyə Nazirliyinə. Bu bütün dünyada belədir ki, dövlətin sadəcə xəbəri olsun. Amma bunlar bunu da bizə qarşı təzyiqə çeviriblər. Mən xatırladım ki, əziz həmvətənlər, 2015-ci ildən sonra da heç mənim sədrliyimi tanımamışdılar. Mən heç ona ciddi fikir də vermədim, reaksiya vermədim. İndi də qurultayın sənədlərini göndərmişik Ədliyyə Nazirliyinə. Üzərimizə qaytarıblar ki, yox, biz nəticələri qəbul eləmirik. Nəyə görə? Deməli, partiyanın bir üzvü siyasi mövqeyini dəyişdiyinə görə partiyanın rəyasət heyətinin qərarı ilə partiyadan xaric edilmişdi. Sonradan, yəni siyasi mövqeyini dəyişmək də nə deməkdir? Hökumətpərəst siyasətə yuvarlandığı üçün. Yumşaq ifadə eləyirəm mən bunları. Deməli, sonradan nə elədi hökumət? Hökumət götürdü məhkəmələrin vasitəsilə həmin şəxsi partiyaya qaytardı. Yəni biz partiyanın üzvünü xaric eləmişik ki, sən artıq Xalq Cəbhəsinin siyasətinə sədaqətli deyilsən və hökumətin mövqeyini paylaşırsan, hökumət də məhkəmə vasitəsilə həmin adamı təzədən məcbur eləyir ki, sizin üzvünüzdür bu adam. İndi belə bir adamın vasitəsilə şikayət olunur. Həmin adam, yəni məhkəmənin Xalq Cəbhəsinə zorən bərpa elədiyi şəxs indi müraciət edib ki, yox, qurultay düzgün keçirilmiş, qurultayın nəticələri ləğv olunmalıdır. Əziz həmvətənlər, bizim qurultayımız keçiriləndə canlı yayımla bütün Azərbaycan xalqı seyr eləyib həmin qurultayı. İndi də deməli həm mənim səhifəmdə var, YouTube kanallarında var. Kim istəsə canlı yayımdakı yayıma təzədən baxa bilər. Mənim təkidimlə qurultayda gizli səs vermə keçirilir. Və gizli səs vermədə bir nəfər əleyhinə olmaqla demək olar ki, yekdilliklə mən cəbhədaşlarıma çox minnətdaram belə bir böyük dəstəyə görə partiyanın növbəti dəfə sədri seçilmişəm. İndi bir nəfər hökumətin məhkəmə yolu ilə Xalq Cəbhəsinə qaytardığı adamın şikayəti ilə o boyda qurultayın qərarını şübhə altına qoyurlar ki, yox, bir nəfər adam deməli sizin qurultayın nəticələrini şübhə altına alır. Bizə şikayət eləyir. Bu bir nəfər də kimdir? Məhkəmələrin
Demek partiya üzvlüyünə zorən qəbul etdirdiyi adam. Demek görün necə bir cılız oyunla məşğuldular bu. Bilirsiniz, bu bir tərəfdən də çox ibrətamizdir. Azərbaycan hakimiyyətinin real müxalifətdən nə qədər ehtiyatlandığını göstərir. Görürsünüz, bunlar hər vasitədən istifadə edirlər ki, müxalifəti zəiflətsinlər. Hər vasitədən o saman çöpünə əl atmaq söhbətini oxşuyur bu. Necə yəni ki, müxalifət partiyası var, yaxşı mən onun qeydiyyatına artıq problem yarada bilmirəm, böyük bir beynəlxalq dalga yaranar bunu yaratsam. Amma heç olmasa nifrətimi bu şəkildə ifadə edeyim ki, onun sədrini tanımıram mən. Necə yəni, qurultayın az qala yeşdirliklə, gizli səs vermə ilə seçdiyi sədri sən necə tanımırsan? Və belə bir mövqeydə olub, necə dünyadan özünə hörmət tələb edə bilərsən? Bax, belə-belə işlərinə görə həmin o Avropa parlamentində, Amerika senatında, Amerika kongresində o sərt ritorika ilə Azərbaycan hökumətinə müraciətləri meydana çıxarırlar. Baxın, siz ölkənin vətəndaşına, ölkənin müxalifətinə hörmət qoymursunuz, onunla hesablaşmırsınız, hüquq tanımırsınız, gücüm var, hüququ nə edirəm təfəkkürü ilə yaşayırsınız və bütün dünyadan da sizə qarşı o dalga gəlir. İstəyirsiniz, sizə sivil dünyada sivil yanaşsın, onda siz öz vətəndaşınızla hesablaşın. Vətəndaşınızla hesablaşın, bunu başa düşmək lazımdır. Bunları həm də nəyə görə danışdım, əziz vətəndaşlar? Bir, onu vurgulamaq istəyirəm ki, şərtlər nə qədər çətin olur olsun, hələ də bu ölkədə prinsipial müxalifətçiliyi davam elətdirmək olar və biz davam elətdirəcəyik. İki, heç bir arxayınlaşmaq lazım deyil. Bu günləri hökumətə qarşı beynəlxalq təzyiqlər çox olur, bir balaca hansısa addımlarda tərəddüd edirlər. Sabah əllərinə fürsət düşən kimi yenə də bütün o işıq gələn pəncərələri tıxamaqla məşğul olacaqlar. Deməli, biz nə etməliyik? Biz bu şərtlər altında böyüməyin, bu şərtlər altında daha yaxşı təşkilatlanmanın yollarını tapmalıyıq və Azərbaycan xalqı ilə hər fürsətdə açıq danışmalıyıq. Siz fikir verdinizsə, mən bugünkü müsahibə ərzində də bir neçə dəfə cəhd elədim xalqımıza bu müraciətləri eləməyə. Sizsiz bu ölkəni xilas eləmək alınmayacaq. Bütün mümkün olanların hamısını eləyirik. Özümüzü, sağlamlığımızı, həyatımızı, azadlığımızı riskə atırıq və az adam da deyilik, minlərlə adamıq bunu eləyənlər. Amma minlərlə insanın bu fədakarlığı yetməz bir milləti xilas eləmək üçün. Ona görə də hamılıqla bütün Azərbaycan xalqını taleyinə sahib çıxmağa çağırıram.